Şirin sözün aydın oldu zan, mehriban balamla aylan. Şirin sözün aydın oldu zan, mehriban balamla aylan. Tadım dozum ahu göz kızım, bağırgam balam lay lay. Zanr genyez lay lay, zanr genyez lay. Şirin sözün aydın kızım, şirin sözün aydın ol. Mehriban balam. Mehriban balam. Ha maşallah bir de. Şirin sözüm aydın oldu. Mehriban balam. Mehriban balam. Dadım duzum ahı göz kızım. Dadım duzum ahı göz kızım. Bağırgan. Bağırgan. Lay lay. Zanr gaye can lay lay, zanr gaye can lay. Visal yar oldu ta senem, bu xerabede kismet. Ziyaret ettim tabibim, ey Habibi ye cennet. Uçurdu ruhum bu dehrden, eyleyip seni rahat. Gemin edip Zeynep'im mübin, natavan balam lay lay. Zanr gaye can lay lay. Zanr gaye can. Şirin sözüm aydın oldu zon. Şirin zanr gaye hamı desin. Aydın oldu mehriban. Sesi ve ben kurban bir de buyurur. Şirin sözüm ay mehriban balamla. Tadım duzum ahı göz kızım. Tadım duz ha? Aydın ulduzum ağrıgan balamla. Ay lay ağrıgan balamla. Ay lay. Canır gaya can. Kucağa aldım cenazeni, menzili dolandı yer diyen. Şerare al himle başımın üstte lale yandı yer diyen. Sana çapam nazdım ahşaban, defnimi yuvan. Harabede gül cenazevi gusleden deve salen. Soyunduran galiba sevi eyledi hazin nalen. Mene bakıp dembedem dedi, mene bakıp dembedem dedi, vay bu kare ikbale. Necab'na gusledim mecel,
نجابنا غسل دم مجر باغرقان ولا لاي لاي جاغر قاية جاغ Şirin sözüm aydın ulduzum, şirin sözüm aydın ulduzum, mehriban valamla. Bir daha şirin sözüm, şirin sözüm aydın ulduzum, mehriban valamla. Dadın kuzum, dadım kuzum, ahu göz göz, bağırgan, bağırgan balam, lay lay, çanırgan ya can, lay lay, çanırgan ya can, yazı yoktur dedi bana, kuzluna bu mevara, şahit. Kefen çapıp hanekar kalır, eyle defnine çağır. Maşallah, maşallah. Harabede cül cenazevi, kusleden de gassalem. Soyunduran da libasevi, eyledi hazin nala. Mene bakıp dembedem dedi, vay bu gara iqbal. Mene bakıp dembedem dedi, vay bu gara iqbal. Necabına kusledim meğer, bağrı gam balam lay lay, canır gaya can lay lay, canır gaya. Hamid etsin senizden, şirin sözün aydın olduzum. Şirin sözüm aydın, mehriban balam. Sen rügeye cevap ver ha bir de. Şirin sözüm dün oldu, mehriban bala. Dadım duzum ahı göz kızı. Dadım duzum bağırgan bala. Can rügeye can. Can rügeye. Melal diyeyim, aşkı seçmeyelim, yemli damana yazdıyım. Yürekdeki arzuların perhon akşasın bozduyum. Haremlere laştı ben senin, kırda gebrimi kaçtıyım ama. Aşkı çeşm ile gemli damana yazdı ay bala ay bala yürekdeki arzuların terhon ne
nəçəsin pozdum, hərəmlər ağlaşdı, mən sənin xırda qəbrini qazdım. Vala, vala, ya, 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 qəmli vala, nənəmə bənzər vala. Gecə günüz qüssədən dedim az yata bala. Sabanlıq gedib da. Deyil. Qurban olum, Hüseyniyəm, iftixar eləyəm, həvəsləniyəm, zavanlar oxuyandan olsun, bu rüqəyyənin canına. İlçimasın o. Ümumiyyətlə bundan oxuyayım. Başıvadılar. Qurbanız olum, yuban sözla. Şəbi Əhyadi. Əlimdən aldı qərarını həddim, möhnət o dərdi. Rüqəyyə aya bazadaydı. Ürəcimi qana döndərib, nəqşi peykəri sərdin. Valla cənazım belə soyayım. Allah, qoyanda qəbrə qızım səni, öpdüm arız ezərdin. Zamanədən rahat ol dedim, bir əmam olam layla. Dədəm Vay, vay, vay. Vay, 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 vay. Səni zəhramına qiymət ver, üstad müjdə. Ay, deyidir müjdə, səni zəhram eşqim nədir səsə, o cür deyəcəksən, ha ki, mən qurbanım sənə. Belə Zeynəb üzüm öydüm, balanın o sini gəldəyidim. Rüqəyyə, rüqəyyə, yüzündə körrəyə por gərdü, əbibim qurban. Al səni zəhrə, evində balaca balon var, nazın necə çəkəysən onu. Rüqəyyə yüzündən torrəyə por gərdü, əbibim qurban. Bala balaca gəl, bir də böhdərdü, əbibim qurban. Ay bala, denən Hüseyin. Allah, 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 Allah. Allahu Ekber. Bilməyəm onu nəcür yazıqdır. Səni zərə diqqət verin ona. Fəzay Ezazdən süzüm Ay kimi para getdi. Ya Zəhra Qanım yapış əlimdən dedilər mərizimiz nə vardı. Fəzayı ezazdən süzüm ay kimin para gəndim. Əlim boş oldu mənim əgər sən küsüb hara gəndim. İltiması dua. Rüqəyyə nənən kimi qəbrə gün yüzü sinidən yara gəndim. Ay bala rəzalət bilim durma. Dənət Hüseyin. Haydi Hüseyin.